Qalaşən rayon polis şöbəsi əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi, alqı-satqısı və kultivasiyası ilə məşğul olan şəxslərə qarşı bir neçə əməliyyat tədbiri həyata keçirilib. Əməliyyat zamanı vəllər cinayət mərzəlləsinin müxtəlif maddələri ilə məhkum olunmuş şəhər sakini Aydın Qasımov saxlanılıb. Onun yaşadığı ünvanə baxşı keçirilən zaman 40-a yaxın çaqız bükündə satış məqsədi ilə saxladığı narkotik vasitə olan heroin və psixotrop maddə metamfetamin, onların satışından əldə etdiyi 3500 manat pul aşkar olunaraq götürülüb davam etdirilən tədbirlərlə həmin şəxsin e, xüsusi aqrotexniki qaydada qulluq göstərməklə yetişdirdiyi 10 ədəd çatena bitkisidə aşkarlanaraq polis əməkdaşları tərəfindən madi subu kimi götürülüb. Həyata keçirilən digər bir əməliyyat-tədbir nəticəsində isə üzərinə narkotik vasitə daşımaqda və saxlamaqda şübhəli bilinən Balaçan şəhər sakini Elnur Tağıyev saxlanılıb. Şəxs axtarışı zamanı ondan heroin, yaşadığı evdən isə şpirislər aşkar olunaraq maddi sübut kimi götürülüb. Faktlarla bağlı Balaçan rayon polis şöbəsində cinayət işi başlanılıb, istintaq aparılır.